Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun barəsində danışdığı bəs bu Əziz Ərdoğan, deyə Ərdoğan müraciəti ilə başlayan məktubdan öncə də Ərdoğan Makrona, deyə Makron müraciəti ilə xitabı ilə başlayan bir məktub olmuşdu. Yəni yeni il münasibəti ilə Rəcəb Tayyib Ərdoğan Makrona müraciət etmişdi, məktub yazmışdı. Orada ona deyə Makron deyə müraciət etmişdi, onu yeni il münasibətlə təbrik etmişdi. Ötən il Fransada baş verən terror aktlarında həyatlarını itirən insanlara görə deməli təəssüf hissini ifadə etmişdi, onlarla bağlı Fransa prezidentinə başsağlığı vermişdi və bundan sonra deməli Fransa ilə Türkiyənin münasibətlərinin normallaşmasına deməli istəyini ifadə etmişdi. Buna arzuladığını ifadə etmişdi və həmin məktubun cavabı da özünü gözlətmədi. Makron da eyni dərəcədə müsbət, ondan da hətta bəlkə daha səmimi bir məktub yazdı və onu məktubda yenə Əziz Ərdoğan xitabı ilə başladı və o da bildirdi ki, Türkiyədə deməli münasibətlərin dərinləşməsinə çox maraqlıdır. Türkiyəni həmişə Avropa Birliyini, Avropanın bir parçası olaraq görür və düşünür ki, Türkiyə ilə Avropanın həll etməyəcəyi problem yoxdur. Eyni zamanda Ərdoğanla yaxın bir zamanda görüşmək niyyətində burada ifadə edir. Yəni artıq prezidentlərin az öncə bir-birini aşağılayan prezidentlərin artıq bir-birinə əziz xitabı və bunun ardınca isə bu xitabın doğurduğu o səmimiyyət fonunda görüşü gözlənilir. Bu çox yaxşı bir tendensiyadır, açığın deyim. Nə qədər Fransaya qarşı yəni münasibətimiz pis olsa da, Fransadan hər birimiz yığmışıq. Çünki yenə deyirəm, bu bir azərbaycanlı kimi bunu demirəm, bir türk kimi bunu demirəm. Ümumiyyətlə bir belə deyək də dünya siyasətini, hüquq haqqında azdan çoxdan təsəvvürada olan bir şəxs kimi deyə bilərəm ki, Fransa Senatının və Fransa Milli Məclisinin Qarabağın tanınması ilə bağlı qəbul etdiyi qərar ümumiyyətlə Fransanın dövlət adına bir utanc idi. O bir utanc verici bir addım idi. Çünki o qədər əsassız idi, o qədər belə hüquqi bazadan məhrum, məntiqə söykənməyən, absurd bir müraciət idi, qərar idi. Və mənə elə gəlir ki, Fransa hələ bu qərarına görə çox utanacaq və çox ümid edirəm ki, nə vaxtsa ondan geri də addım atacaq. Amma Fransa olan bu qədər o qəzəbimizə, hiddətimizə baxmayaraq, bilirsiniz, Fransa Avropa Birliyinin əsas ölkələrindən biridir və Fransa ilə münasibətlərin hədsiz dərəcədə korlanması nəticə itibarilə Avropa Birliyi ilə münasibətlərə zərbə vurur. Və bugün bu Türkiyəmiz üçün arzulamadığımız bir deməli inkişafdır, bir tendensiyadır. Əksinə bugün Türkiyənin Avropa Birliyinə və Qərbə ümumiyyətlə Amerika Birləşmiş Ştatlarına daha çox ehtiyacı var və çox yaxşı oldu ki, çox gözəl ki, necə deyirlər bizim Türkiyəli qardaşlarımız demişkən, nə mutlu bizə ki, Ərdoğan da və Türkiyə siyasi hakimiyyəti də bunu vaxtında anladı və əslində Rusiya onlara başqa seçim də buraxmadı. Rusiya Dağlıq Qarabağ məsələsində, Azərbaycan məsələsində o qədər Türkiyə münasibətdə, Azərbaycana münasibətdə qeyri belə vicdansız davrandı ki, yəni Türkiyəni oyun masa dışı saxladı, Türkiyəni oyundan kənar vəziyyətə saldı, Türkiyənin deməli siyasi imicinə zərbə vurdu və təbii ki, bundan sonra Türkiyə də anladı ki, Rusiya ilə dostluq münasibətləri heç vaxt səmimi ola bilməz, uzaq perspektivli ola bilməz. Yaxın perspektivdə nəsə taktiki müəyyən uğurlar əldə edə bilərsən, amma Türkiyənin bütün strateji çıxarları Avropa Birliyinə və Qərbinə inteqrasiyadadır. Və Türkiyə siyasi hakimiyyəti də bunu anladığı üçün həm Amerika Birləşmiş Ştatları ilə münasibətlərini sağlamlaşdırmağa çalışır və Ərdoğanın Biden'a ünvanladığı təbrik məktubunda da bu açıq şəkildə ifadə edilirdi ki, Türkiyə Amerika ilə strateji tərəfdaşlıq münasibətlərini daha da inkişaf etdirmək istəyir, daha da dərinləşdirmək istəyir və deməli xoşbəxtlikdən Almanya ilə Türkiyə arasında ciddi bir gərginlik yoxdur. Müəyyən narazılıq olsa da münasibətlər kifayət qədər normaldır. Və açığını deyək ki, hətta son illərin bəzi o çətin dönəmlərində belə Almanya hər zaman bu məsələdə xüsusi müdriklik göstərib və burada sözsüz ki, Türkiyədə yaşayan, Almanya'da yaşayan çox milyonlu türk icmasındar olu var, amma istənilən halda
Almaniyanı yönətən xanım Merkelin o müdrik siyasəti də elə bir reallıq ortaya çıxarıb ki, bugün Almaniya ilə Türkiyə münasibətlərində hər şey normaldır. Şükürlər olsun ki, hər şey normaldır. Və Fransa ilə də münasibətlərin düzəlməsi bu Türkiyənin Avropaya yolunu açır. Bu Türkiyənin Avropa Birliyinə yolunu açır və yəqin ki, bunun ardınca Türkiyədən müəyyən bir islahatlar da gözləniləcək, müəyyən siyasi addımların atılması, siyasi məhbusların azad olunması, deməli medianın azadlığının təmin olunması, məhkəmələrin müstəqilliyinin təmin olunması və sair istiqamətdə addımlar da atılacaq. Mən əminəm ki, Türkiyə bu addımları da atacaq və bu məsələ buna biz ancaq sevinə bilərik. Yəni Türkiyə bir daha anladı ki, Rusiyaya güvənmək mümkün deyil. Türkiyə güclü dövlətdir, Türkiyə qüdrətli dövlətdir, amma Türkiyənin gücünün, qüvvətinin əhəmiyyətli bir hissəsi onun NATO üzvü olmasındadır. Onun Amerika Birləşmiş Ştatları ilə və Avropanın aparıcı dövlətləri ilə müttəfiqlik münasibətlərindədir. Və çox sevindirici haldır ki, Türkiyədə necə deyirlər, öz olmalı olduğu yerə qayıdır. O yerdəki onu sevirlər, ona dəyər verirlər, ona arxa dururlar, ona dəstək çıxırlar. Türkiyə o yerə qayıdır və bu təbii bizim üçün də çox gözəl bir xəbərdir. Çünki istənilən halda Türkiyə demokratik ölkədir. Bütün nöqsanlarıyla bir yana. Nöqsanları da var təbii, bu barədə danışmaq olar. Amma Türkiyə halal seçkisi olan ölkədir. Türkiyədə seçkidə sandığın halallığına haram qatılmayan bir ölkədir. Türkiyədə deməli iqtisadi azadlıqlar təmin olunur və ümumiyyətlə belə bir ölkənin Azərbaycanın NATO üzvü olan və ən önəmlisi bir ölkənin Azərbaycanın strateji müttəfiq olması, Azərbaycanın qardaşı olması, dostu olması, arxası olması Azərbaycanın şansıdır.